Oh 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 Artıq neçənci görüşlərdir ki, söhbət eləyirik və hər dəfə də bu mövzuda müəyyən məsələlərə Allahın köməyi ilə toxunmuşdu. İndi bu dəfə də biz Qurani-Kərimdə ilm mövzusu başlığı altında yenə də söhbətlərimizi davam etdirəcəyik və bu verilişdə, bu görüşdə istərdik, əsasən Qurani-Kərimin, İslam dininin ilmə verdiyi əhəmiyyətinin e, səbəbi üzərində duraq. Yəni İslam dini nəyə görə ilmə, ilm öyrənməyə bu qədər təkid eləmiş və öz ardıcıllarına, yəni müsəlmanlara ilm öyrənmək və ilm öyrənmək arxasında getməyi sövq edib onları təşviq eləmişdir. Alimin nəyə görə məqamını bu qədər ucaltmış? Hər yeri gəldikcə alimin sahib olduğu ilmə və alimin ya yəni ya birbaşa müstəqim al alimin özünə öyümüş, tərifləmiş, mədh etmiş ya da ki e, dolayısı ilə alimin sahib olduğu elmi tərifləyib və onun sahib olduğu elmin məqamını ucaltmaqla e, e, qeyri-dolayı yolla, dolayı yolla alimin özünün də məqamını e, ucaltmışdır. Yəni bunun səbəbi nədir? Nəyə görə İslam dini məsəl ilmə bu qədər əhəmiyyət vermiş və elm öyrənmək və elm arxasına getməyi bu qədər mühüm və əhəmiyyətli bilmişdi. Elmin əhəmiyyətini üzərində bəlkə də durmaq çox geniş durmağın elə bir mənası da yoxdur. Çünki bu məsələnin mühümlüyü, əhəmiyyətliyi, əhəmiyyətliyi insanlar bir az düşünməklə bunu dərk eləyirlər və fitrətən, fitri olaraq, batini olaraq insanlar elmin əhəmiyyətini, elmin dəyərini, yəni batini olaraq dərk edirlər, fitr olaraq dərk edirlər. Sadəcə olaraq müəyyən bu barədə bəzi məsələləri açıqlamaq, onsuz da bilindən məsələni daha da geniş bir izah etmək nöqtəy nəzərindəndir. Yoxsa öz özlüyündə elmin əhəmiyyəti və elmin mühümlüyü bütün insanlar tərəfindən qəbul olunmuş bir mənanadır, bir şeydir və ə, bu mövzu bütün insanlar ağl sahibləri yanında qəbul olunmuş bir məsələdir. Ümumilikdə biz İslamın məsnəyə görə bu mövzuda belə təkid elədiyini istəyirik açıqlayaq və İslamın bu barədə fikirlərini və İslamın elmin insan həyatında olan əhəmiyyətini nəyə görə əhəmiyyətli bildiyini istəyirik biz izah eləyək. Birinci səbəblərdən birini elmin əmələ təsir etməsini biz göstərə bilərik. Yəni İslam məntiqinə görə, Qurani-Kərim nöqteyə nəzərinə görə elm və əməl arasında birbaşa qarşılıqlı rabitə vardır. Yəni elm əməlin müqəddəmisidir və hər bir müqəddimə öz müqəddəmis olduğu şeyə doğru yönəldir. Yəni elmin hər bir əməlin müqəddəmis olması elmin zərurətinin e, və elmə təkidin birinci səbəbidir və hər bir insan hər hansı bir fəilində, hər hansı bir işində elmə möhtacdır və onun elmi və onun e, elmindən əldə etdiyi yəni dərəcə və məqamlar onun əməlinə e, öz öz xüsiyyətinə görə, öz nisbətinə görə təsir xoyur. Yəni əgər bir insanın elmi e, yüksək bir səviyyədə olarsa, elmi çox əhatəli olarsa, onun əməli də çox əhatəli olacaqdır. Onun əməli də böyük xətalərə malik olacaqdır, daha dəqiq olacaqdır və xurafatlardan təmizlənmiş olacaqdır. Necə ki, hədislərdə buyurulur ki, hər bir əməlin müqəddəmməsi elmdir və insanlar öz əməllərində birinci olaraq əsas olaraq bir mərifətə, bir elmə ehtiyacları vardır və elimsiz, mərifətsiz heç bir əməl gerçəkləşmir. Yəni insan öz əməl elmini, öz ə e, ətiqadlarını düzgün qurmaqla əməli də düzgün qurulmuş olur. Əgər elmi fasid e, mövzuda olarsa, elmi cəh, e, yəni e, haqq olmazsa, bu insanın əməlində də öz təsirini göstərəcəyidir. Və elmin dərəcəsi əməldə təsirini də digər tərəfdən də göstərəcəyidir. Bütün bu şeylərə görə İslam dini insanın elmi üzərində və elminin artırılması üzərində, elmin saflaşdırılması üzərində, elmin cəhalətdən, nadanlıqdan və naqisliklərdən, noksanlardan təmizlənməsi üzərində xoqdurmuşdur. Buna görə də elmin əhəmiyyəti, yəni bilinir aydın olur və hər bir insan elm müzarində əməl eləyir. Necə ki, hədislərin birində buyrulur. Əl-Ələyhis-salam Kumeylə buyurur. Deyir: "Ey Kumeyl, səndən zahir olan hər bir əməldə sən bir mərifətə, bir elmə, bir etiqada möhtadsan və əməlləri icra etmək üçün, əməl etmək üçün sən gərək birinci elmini kamilləşdirəsən, yoxsa kamilləşməmiş elmindən naqis bir əməl doğacaqdır." Digər bir hədislərdə isə bu cür buyrulur. Deyir: "Hər bir kəsin mərifəti olmasa, onun əməli də olmayacaqdır. Yəni əgər bir kəsin haq mərifəti olmasa, haq elmi olmasa, onun salih bir əməli də olmayacaqdır. Deməli, bu hədislərdən də göründüyü kimi, ə, İslam dini elm və əməl arasında qarşılıqlı birbaşa rabitənin olduğunu, ə, yəni göstərir. Digər ə, elmin əhəmiyyətinin bildirir. Elmin üzərində durulmasının və İslamın elm müzəhrində bu qədər çox əhəmiyyətə qayil olmasının səbəblərindən biri də İslam dini elmin ilahi hədəfə gedən bir yolda qərar tutmasını bildirir və bilir. Elm insana ilahi hədəfə doğru aparan bir həqiqətdir, bir mənanadır ilm səbəb olur ki, insan ilahi hədəfə doğru getsin və bu hədəfdə sürəti insana sahib olduğu elmindən asıldır. Nə qədər elmi çox olarsa, elmi kamil olarsa, insanın bu ilahi hədəfə doğru getmə sürəti, sürəti də çox olacaqdır. İnsanın elimsizliyi, cəhəlaləti İnsanın hidayət olunmamasına, insanın cəhalət vadilərinə və bədbəxtlik vadilərinə sürüklənməyinə səbəb olur. Və cəhalət nadanlıq səbəb olur ki, insanlar Allah'a yaxınlaşmaqdan və ilahi hədəfə doğru addımlamaq əvəzinə ilahi hədəfdən uzaqlaşırlar və şeytanın, iblisin e, hilələrinə, məkrərlərinə yəni məruz qalırlar. Ona görə elm səbəb olur ki, insan İlahi mərifətə doğru ilahi mərifət əldə eləsin və bu ey, ilahi mərifət işığında insan öz hədəfini daha yaxşı görsün və hədəfinə doğru daha inamla addım-addımlaşsın. Necə ki Quran ayələrinə biz diqqət eləyəndə bu nöqtəni dəqiqliklə orada görmək olur. Bu barədə bir ayəni xidmətinizə çatdırmaq istəyirəm. Maida surəsinin 104-cü ayəsində bu dediyimiz nöqtəyə işarə olunur. Ayə buyurulur: Ayədə ayədə buyurulur. Ləv kāna ābā'uhum lā ya'lamūna şey'en və lā yahtadūn. Bu ayə müşriklərin ə, xurafi fikirlərinə müqabilində Allah rəssullarının buyurduğu sözlərdir. Onların gətirdikləri bürhan və gətirdikləri dəlildir. Ayə buyurur: "Əgər sizin ata-babalarınız ilm etməmiş, elimləri olmayan və hidayət olunmayan kəslərdən olmuşlarsa. Yəni ayədə elm və hidayət arasında bir rabitənin olduğunu bizlərə çatdırır. Ayə buyurur: "Lə ya'lemuna və lə yahtadun." Yəni elm və hidayət arasında qarşılıqlı bir rabitə vardır. İnsanın elm əhlindən olması, insanın elm əldə etməsi və elmi zirvələri fəth eləməsi səbəb olur ki, insan hidayət olunsun. Yəni elm bir çıraqdır insanın Hidayət yollarını insana göstərir və ilahi hədəfə doğru insanı inamla addımlatdırır. Deməli elmin hidayətə birbaşa təsir qoymağına görə bu ayədə peyğəmbərlər müşriklərin xurafı fikirlərin müqabilində körk orana etdikləri təqlidi müqabilində Bu dəlili gətirmişlər. Yəni deyirlər ki, əgər sizin ata-babalarınız elm əhlindən olmayıblarsa, elmləri olmayıblarsa, heç bir bilgiləri olmayıb və hidayət olunmuyublarsa, siz yenə də onların arxasında düşüb onların bu batıl xuraf fikirlərini haqq etiqadı kimi qəbul edəcəksinizmi? Yəni bu ayədə insanların elmin ə elimdə naqisliklərinin hidayətlərində də təsir etdiyini göstərir. İlahi hədəfə doğru yönəlib hidayət olunmaqlarında da təsir etdiyini göstərir. Digər 3-cü səbəblərdən, eee bu barədə bir bu barədə bir hədis də var. O hədisi də istədim xidmətinizə çatdırım. Bu hədisi biz keçən görüşlərdə demişib bəyan eləmişik. Yalnız burada da yeri düşdüyünə görə bu hədisi də diqqətinizə çatdırmaq istəyirəm. Həqisdə elimsiz və bəsirətsiz əməl edən insan haqqında, yəni bu hədis buyurulub. Hədis, hədisdə deyilir. Elimsiz və bəsirətsiz əməl edən, hədəfinə gedən yolunu əyirə gedən adam kimidir. O nə qədər sürətini artırsa da, hədəfinə getmək əvəzinə hədəfindən uzaqlaşacaqdır. Bu hədis üsulu Kafi kitabında nəql olunmuşdur. Bu hadis açıq-aydın bizlərə bildirir ki, əgər bir insan elimsiz, bəsirətsiz əməl eləsə, bir insan cəhəllət, naadanlıq zindən əməl eləsə, bir insanın elmində naqislik olsa, bu səbəb olar ki, insan öz hədəfinə doğru gedən yolu əyri getmiş olsun. Yəni ilk başlanğıc nöqtə Hədəfə doğru gedən ilk başlanğıc nöqtə insanın elməldə eləməsidir. Yəni insan öz hədəfinə doğru addımlamamışdan əvvəl gərək öz elmini kamilləşdirsin. Gərək elməldə eləsin, elm sahibi olsun. Bundan sonra hədəfinə doğru addımlasın. Bu cür hədəfə doğru addımlamaq səbəb olacaq ki, insan hədəfinə doğru, ilahi hədəfə doğru gedən yolu əyri başlamamış olsun. Əgər bir insan getdiyi yolu ilk nöqtəsində, ilk addımında, ilk mənzilində səf başlayarsa, əyri addım atarsa, əyri atdığı bu bir addım Son nəticədə səbəb olacaq ki, onun öz son hədəfdən, öz son ə, axırıncı çatacağı məndildən qat-qat uzaqlaşsın və o hər nə qədər sürətini artırsa da, təbii ki, yolu əyri başladığına görə, hədəfinə gedən yolun istiqamətini düzgün götürmədiyinə görə, bu insan hədəfinə çatmaq əvəzinə, hədəfindən get-getə qat-qat uzaqlaşacaqdır. Ona görə hədis bildirir ki, hər bir insan ilahi hədəfə doğru addımlamaq yolunu tutubsa və ilahi hədəfə doğru addımlayırsa gərək birinci növbədə öz elmini kamilləşdirsin, naqisliyini, əqli naqisliyini düzəltsin, cəhalətdən, nadanlıqdan qurtulsun və öz yolunu tanıyib elm əsasında bəsirətlə hərəkət eləsin. Kör körənə edilmiş hərəkət son nəticədə bu insanı hədəfə doğru aparmayacaqdır. Nə isə hədəfə doğru aparmayacaq. Bəlkə insanı, ə, həqiqətən insanı son nəticədə hədəfindən çox-çox uzaqlaşdıracaqdır. Ona görə elm ilahi hədəfə doğru gedən yolun ilk mənzilidir. İlahi hədəfə doğru gedən yolun ilk müqəddəmisidir və səbəb olar ki, insan İlk müqəddim olmaqla da bərabər səbəb olar ki, insan sonrakı mərhələləri də bu ilahi hədəfə doğru gedən, ilahi hədəfə doğru gedən üm müqəddimələri də layiqincə qət eləsin, layiqincə keçsin və son nəticədə öz ilahi hədəfə, yəni çatısın və yaxınlaşsın. Digər səbəblərdən biri də elmin dünya və axirətdə insanın xoşbəxtliyinə səbəb olmasıdır. Bu mövzu üzərində çox durmağa mənzəi e, böyük bir ehtiyac yoxdur. Çünki elmin insanın dünyasında nə qədər faydalı olduğunu, cəmiyyətin inkişafında qoyduğu mühüm təsirlər, insanların həyatının e, bütün sahələrində elmin faydası, hər hansı bir ölkədə elm əhlinin çox olması, alimlərin çox olması o ölkənin inkişafına nə qədər təsir qoyması hami tərəfindən qəbul olmuş və bilinən bir məsələdir. İnsanlar tarixi mütaliə eləsələr, tarixi diqqət salsalar və cəmiyyətlərə nəzər salsalar, cəmiyyətlərin inkişafının və suquta düşməsinin səbəbləri üzərində dursalar və bu dediklərimiz üzərində dərindən düşünsələr görərlər ki, bir cəmiyyətinin suquta düşməsinin səbəbi cəhalət olduğu kimi, o cəmiyyətinin inkişafının səbəbi də onların Elm yolunu tutmaqlarında və alimlərinə ehtiram qoymaqlarında və alimlərinə soxulmaqlarında da hər hansı bir cəmiyyətin etiqadı alimlərin ətrafında cəm olmaqdadırsa, alimlərə ehtiram etməyindədirsə, o cəmiyyət inkişaf eləyəcəkdir. Gün-gündən o cəmiyyət irəli doğru gedəcəkdir. Yox, əgər bir cəmiyyətdə elm əhlinə dəyər verilmir ver, verilmirsə, əgər bir cəmiyyətdə elm əhlinə e, əhəmiyyət verilmirsə Verilmirsə, onların sözünə diqqət olunmursa, elm o cəmiyyətdə ən dəyərsiz, ən mənasız bir şey idirsə, cəhalet, nadanlıq o cəmiyyətdə ən mühüm bir mövzudursa, ən mühümlü bir məsələdirsə, əgər bu dürdsə o cəmiyyət təbii ki, tez bir zamanda süquta uğrayacaqdır. O cəmiyyətin pisləri ən yaxşı adam, yaxşılar ən pis adam olacaqdır. Alimləri cahillər arasında, alim və cahil arasında fərq qoyulmayan bir cəmiyyətdə Elimlə danışmağın, tərəqqidən, inkişafdan danışmağın heç bir mənası yoxdur. Bir cəmiyyət nə qədər elmə dəyər verərsə, elməhlinə dəyər verərsə, alimə dəyər verərsə, alimin uca məqamı sahib olduğunu dəyər verərsə, o cəmiyyət təbii ki, inkişaf eləyəcəkdir. Gün-gündən tərəqqiyə doğru e, addımlayacaqdır. Yox, əgər bunun əksisi olarsa, Zəhalətə dəyər verilərsə, nadanlar o ölkədə, o cəmiyyətdə ən mühüm vəzifələrdə olarsa və mühüm insanlardan sayılarlarsa, o cəmiyyət təbii ki, tərəqqinin əvəzinə tənəzzülə doğru gedəcəkdir. Bu da elmin dəyərinin və elmə olan İslam tərəfindən, Qurani-Kərim tərəfindən olan təkidin səbəblərindən biridir. Elm insanın dünya həyatında xoşbəxtliyə, tərəqqiyə və inkişafa səbəb olduğuna görə Elmə İslam dini bu qədər dəyər vermiş. Quran-Kərim yeri düşdüycə öz ayələrində bunu əks elətdirmişdi. Və bu barədə olan ə, digər nöqtə, bir, digər məsələyə də işarə eləmək istəyir. Yəni ə, İslam dininin elmə verdiyi səbəblərdən digərini açıqlamaq istəyir. O da İslam dininin nöqtəyə nəzərnə görə Qurani-Kərim məntiqinə görə elm öz əhlini və elmin dəyər verildiyi və elmin bayraq edildiyi, elmə əhəmiyyət verilən cəmiyyəti cənnətə doğru apar aparan bir həqiqət bilinir. Yəni İslam dininə görə elm insanları cənnətə doğru, yəni axirəhvə xoşbəxtliyə doğru aparan bir həqiqətdir. Elm səbəb olar ki, onun tabatçılığında olanlar, ona dəyər verənlər və onu öyrənənlər, onu əldə ediyən insanlar cənnətə doğru bir yol tutsunlar, cənnətə doğru irəliləsinlər və axirətdə cənnətə daxil olsunlar. Necə ki, bir şərif hədisdə də buna işarə olunur. Buyrulur: "Mən kana aqilən kana lahuddin və mən kana və mən kana lahuddin daxıləl cənnə." Yəni kim aql sahibi olarsa, təbii ki, ağılı da cəhalətlə bərabər təsəvvür eləmək deyir mümkündür. Ağıl Aqil deyiləndə, aql sahibi deyiləndə, yəni o şəxs ki, e, bədənində olan, nəfsində olan bütün qüvvələriyə yəni, üzərində ağlı hakim etmiş olsun. Və bunun səbəbiylə, bunun nəticəsindən də elm yolunu tutub, elm öyrənib, elm əhlindən olsun. Yəni aql sahibi deyəndə, aqil, ağıllı insan deyəndə bu nəzərdə tutulur. Aql sahibi səbəb olar ki, öyrəndiyi elm nəticəsində dindar olsun din dinə doğru getsin və din də səbəb olar ki, o insan cənnətə daxil olsun. Yəni elm öz sahibini son nəticədə ilahi hədəfə doğru yönəldir və bu hədəfin nəticəsi, səmərəsi də axirətdə cənnətə daxil olmaqdır. Digər bir hədisdə də buyurulur ki, hər kəs elm öyrənmə yolundan bir yol tutarsa, Allah Taala onu o yol vasitəsilə cənnətə doğru aparacaqdır. Yəni insanın elm yolundan hər hansı bir yolu tutması səbəbiylə insan cənnətə daxil olar. Elm yolundan tutduğu o yol səbəb olar ki, insan cənnətə daxil olsun. Bu da elmin digər ə, əhəmiyyətinin digər səbəblərindəndir. İslam dininin Qurani-Kərimin elmə təkid eləməsinin digər səbəblərindəndir. Yəni son nəticədə İslam dini yəni elmə sıf dünyəvi faydalarına görə dəyər verməmişdi. Elmin axirətdə son nəticədə insanın ən sonuncu mənzilində insanın faydasına, insanın da adına çatdığına görə də buna bu qədər əhəmiyyət vermişdi. Elm son nəticədə insanı cənnət qapılarından cənnətə daxil edər. Dünya həyatını abad elədiyi kimi, dünya həyatında insanı böyük məqamlara çatdırdığı kimi, dünya xoşbəxtliyinə çatdırdığı kimi, axirətdə də axirəvi xoşbəxtliyə çatdırar. Dünyada insanı e, e, nizata dünyada insanın nicatına səbəb olduğu kimi axirətdə də insanın nicatına və qurtuluşuna səbəb olar. Yəni elm İslam dininə görə bir tərəfli məna daşımır. Elm İslam dininə görə təkcə dünyada fayda versin, axirətdə fayda verməsin və yox da ki, dünyada fayda verməsin, axirətdə fayda versin. Bu cür xüsusi bir həqiqətə malik deyil. Bəlkə İslam dininə, Qurani-Kərim məntiqinə görə elm dünya və axirətdə hər iki aləmdə insana və insanların cəmiyyətinə fayda verən və əhəmiyyətli olan bir məsələdir və bir həqiqət bu cür belə bir həqiqətə malikdir. İnşallah gələcək verilişlərdə görüşlərimizdə də elmin əhəmiyyəti üzərində və İslam dininin elmə verdiyi dəyər və etdiyi təkidin səbəbləri üzərində duracağıq. Ancaq

Say you, I